Bəli, Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri uğrunda yarışda təşviq kampaniyaları günü-gündən daha gərgin şəraitdə davam etməkdədir. Demokrat prezidentinə namizəd Ağ Ev uğrunda bir aya yaxındır mübarizə aparan Kamala Harris bir həftəlik kampaniya turuna çıxmışdı. O diqqəti 5 noyabr seçkisinin nəticələrini dəyişə biləcək 7 ştatda seçki kampaniyası üçün həyəcan yaratmağa yönəldib. Həmin tur çərçivəsində Harris 15 minlik bir izdiham qarşılayıb ki, onlar arasında onun çıxışına əngəl olan Fələstinli tərəfdarları, nümayişçilər də var idi. Harris onun Qəzadakı müharibədə İsrailə dəstək ilə razı olmayan liberal seçicilərin qəzəbi ilə üzləşibdi. Prezident və mən atəşkəs razılığının əldə olunması və girovların qaytarılması üçün gecə-gündüz işləyirik deyən Harris, mən sizin səsinizə hörmət edirəm, amma biz burada 2024-cü il seçkisi haqqında danışmaq üçün toplaşmışıq deyə bildirdi. Kamala Harrisin Michigandakı mitinqində bəzilərinin etiraz edərək onun çıxışına əngəl törətməsinə cavab olaraq isə Harris, Donald Trump'ın qalib gəlməsini istəyirsinizsə bunu deyin, əks təqdirdə mən danışıram demişdi. Lakin maraqlı olan New York Times'ın apardığı rəs oğlanan nəticəsidir ki, buna əsasən ABŞ-nin vice prezidenti və demokratların prezidentinin namizədi Kamala Harris seçkinin nəticəsinə mühüm təsir olan 3 ştatda Wisconsin, Pensilvaniya və Michiganda 4 xalla keçmiş prezident Donald Trump'dan öndədir. Hansı ki, məsələ həmin 3 ştatdan təxminən 200 min insan demokratların primerizlərində Biden'in qəza siyasətinə əsas gətirərək ona səs verməyə sadiq olmadıqlarını bildirmişdi. Harris Fələstinlərin insan haqları barədə bəzi güclü ictimai şərhlər edib və tonunda dəyişik ifadə edibdir. Buna baxmayaraq, qəza siyasəti ilə bağlı Biden'dən fərqli heç bir əsaslı dəyişiklik göstərməyibdir. Düşünür ki, Harrisin namizədinin irəli sürülməsi ilə demokratların Bidenin Trumpı məğlub etmək və ya onun qalib gəldiyi təqdirdə ölkəni idarə etmək bacarığı ilə bağlı şübhələri fonunda çox zəifləyən kampaniyaları yenidən canlandırılıbdır. Onu da qeyd edim ki, ABŞ-nin Həmasın oktyabrın 7-sindən İsrailə hücumundan sonra İsrailin Qəzzada 10 minlərlə insanın ölümünə səbəb olan və humanitar böhran yaradan müharibəsində dəstəyi həmin ştatlarda, xüsusilə də Michiganda liberal müsəlman Amerikalı və Ərəb Amerikalı qrupa tərəfindən Biden administrasiyasına qarşı böyük etirazlar gətirib çıxarmışdı. Respublikaçıların namizədi Donald Trump'a gəlincə siyasi kampaniyasına donorlar cəlb etmək üçün fəaliyyətdə olan Trump Kamala Harris ilə keçirəcək teledebata dəqiqlik və kəsərlik prinsipi ilə hazırlaşdığı bildirilir ki, elə bu teledebatın nəticəsində seçicilər arasında yekun fikir formalaşdırmağın mümkün olacağı qeyd edilir. Amerikadan çatacağı məlumatlar bunlar idi.